Kamil bəy, dərslər necə aparılır? Bir sinifdə neçə şagirdə dərslər keçirilir? Gözəl sual verirsiniz. Bizdə belə deyək, kütləvi şəkildə sinifə doldurulma kimi və şagirdlərin yerləşdirilməsi kimi bir prinsipimiz heç vaxt olmayıb. Belə deyək, əlbəttə ki, bir sinifdə 15-20 nəfər daha doğrusu olarsa, burada təhsilin keyfiyyətindən söz gedə bilməz. Bizdə maksimum həm pandemiya şəraitini nəzərə alaraq, həm ümumiyyətlə təhsilin keyfiyyətini nəzərə alaraq, ümumiyyətlə hər zaman maksimum qruplarda 10 nəfər olub və nəzərinizə çatdırım ki, yeni tədris ilində artıq dərslərimiz həftədə 4 dəfə 4 saat olmaqla təşkil olunub keçiriləcəkdir. Bu, heç bir təhsil mərkəzində yoxdur. Bugün şok. Bəli, bu ilk Edikompany təhsil şirkəti eləyir. Bəli, təhsil şirkəti eləyir. Və belə deyək də, bütün fənlərə bu şamil olunur. Və ən əsası da bayaq da verilişimizin əvvəlində də qeyd elədiyim kimi, qəbula 100%-lıq yazılı zəmanət veririk. Bu yazılı zəmanət nədir? İcazə versin, bir kəlmə ilə ifadə eləyərdim bunu. Valideynlə bağlanılacaq müqavilədə bu öz əksini tapır. Yəni, zəmanət budur ki, belə deyək, əgər abituriyent sərasər, normal şəkildə, məsuliyyətli, hazırlıqlı dərslərə davamlı şəkildə gələrsə və qəbulda, ola bilər ki, həyəcanlı ola bilər, ola bilər müəyyən dərəcədə hər hansısa bir psixoloji durumunda müəyyən həyəcanlanmalar sonunda fəsadlar yarana bilər və qəbuldan kənar qala bilər. Biz növbəti ili ödənişsiz olaraq təzədən həmin abituriyenti öz üzərimizə götürürük. Ay, maşallah. Bəli. Bir il tamamilə ödənişsiz olaraq öz üzərimizə götürürük və biz nəyə görə bunu eləyirik? İndi açıqlamasını da tamlıqla verim. Biz şirkət olaraq əminik ki, kənarda qalan abituriyent olmayacaq. Buna tam əminik. Çünki psixoloji durumlarını normal səviyyədə, yüksək səviyyədə çatdırılması üçün hər ayın sonu psixoloqla görüşlər təşkil edirik. Xüsusi psixoloqa ehtiyac olan uşaqları fərdi şəkildə, belə normal tipli abituriyent kütləsini isə kütləvi şəkildə bəzən olur ki, psixoloqla görüşdürürük və paralel olaraq dediyim kimi valideynlərlə də görüşdürürük. Çünki son dönəmlərdə təəssüflər olsun ki, bəzi gənclərimizin bu intihar halları çoxalıb, bu bizləri də narahat eləyir. Çünki yaş dönəmi elə bir dönəmdir ki, abituriyentlərdə həm imtihan yükü, həm dərs yükü, həm həyəcan, həm də bəzi valideyn kütlələri var ki, elə mən də fürsətdən istifadə edeyim, valideynlərə müraciət eləmək istəyirəm ki, təhdid yönümlü ifadələrlə övladlarınıza yanaşmayın. Məsələn, qəbul olmasan, bu evə gəlmə deyən hətta valideynlər var. Bu da bir təzik növüdür. İnanın ki, böyük bir mənfi bir nəticələrə gəlib çıxarda bilər. Nəticələr mənfi olmasın deyə biz hətta valideynlərlə belə mütəmadi olaraq görüşürük ki, bu hallar yaşanmaq.